Akşama sayı ben Okay, Okey. Tamam. ben buradan bir DG bu arrangement'ı da eleyim. Başlayabilirik mi yoksa bir, biraz daha gözleyelim? Yani başlayabiliriz. ya başlayalım. Okay. Ee, evvelce herkese e, bundan evvelki schedule olunmuş ə bir təlimi axsatdığım üçün bir üzr borclayam, üzr istəyirəm. Bir izahat verməyə bilərəm. Eee mənim yoldaşım bir check-up-a getmişdi və təcili olaraq əməliyyat alındı. İki əməliyyat olundu, ikisini daha olacaq. Eee çox sağ olun səbiriniz üçün. Həqiqətən də bu bir gözlənilməz bir şeydir. Normalda biz ayda 1-2 dəfə belə təlimlər veririk əsasən Amerikadakı və Abrovdadakı mühəndislərlə danışıırıq. E bu qədərlik bir izahatı vermək istədim sizə e, və üzr istəyirəm vaxtınızı keçəndəf aldığım üçün. Və e, bu dəfə onu tələffü ev eləməyə çalışacağam və çalışacağam ki, bütün suallarınıza cavab verim. Qısa e, mənim özüm haqqında mən e, bir environmental engineer-əm, çevrə mühəndisiyəm, yəni türkçəsindən desək. E, Azərbaycan da oxumuşam. Vaxtım mən orada biraz e, məlumatlar və fərq idi. Azərbaycan da oxumuşam, Türkiyədə bitirmişəm eyni iki diplomla. Sonra magistrə davam eləmişəm Türkiyədə. Ondan sonra ə, doktoranı ə, Yıldız ə, İstanbul Teknikdə başlayıb burada George Mason-da davam edirəm. Eee 6 ölkədə çalışmışam. 6 ölkədə ə, müxtəlif layihələri idarə etmişəm. Hal-hazırda da layihə idarə elirəm. Mənim idarə etdiyim layihə inşaatdan başlayır, kodinqdə bitir deyəcəksiniz necə? İndi onu izah eləyəcəm, çalışacağam. PLW diye bir şey var. Her ili biz yenilirik. Bu yılda bunu ben yenilenmişim. Bunu internette her yerde tapa bilirsiniz. Ee, Engineering and Engineering Technology diye. Bu e, screenshot'ı görürsünüz mü? Görünür mü benim e, size şehir elədiyim? <laughs> Bəli, <Böyle> görünür. <laughs> Okey. E, bu şekilde okeydir mi? Yoksa bunu ben e, bu şekilde mi soruyorum? Elə daha yaxşıdır. Okey. Okey. ə e, KLTW, eee Project Lead the Way, eee bir bizim, eee beynəlxalq mühəndislərin eee daim yenilədikləri və engineeringdə yenilikləri sadəcə qısa şəkildə 1-2 cümlə ilə ortaya qoyduğumuz fikir vermək üçün bir presentationdır. Hər yerdə tapa bilərsiniz dediyim kimi. Və e, burada bir şey xatırlatmaq istəyirəm. İstədiyiniz zaman saxlayıb sualınızı verə bilərsiniz sonda da verəcəyiniz suallar ola bilər və istədiyiniz mövzudan suallar verə bilərsiniz. Heç bir problem yoxdur. Yəni bu mühəndisliyə aid olsun, olmasın. E, həyat yolunuzdan aid olsun, olmasın. Və məsələn mənim Avropadakı uşaqlarla, daha əsasən Macaristan, İtaliyada ki, Almaniyadakı e, bizim tələbələrimizdən bir-bir e, -bir görüşmələrimiz də var. Kim istəyirsə də ona Skype edib bir-bir də görüşə bilərik və necə hansı həyat yolunu e, siz e, təsəvvür edirsiniz və burada hər hansı bir sualınız varsa, onun üzərindən də keçə bilərik. Onun üçün dediyim kimi bütün suallara açıqıq, yəni. Eee, burada, eee, niyə mən PLTW-dan PLTW başlayıram? Çünki bu bir beynəlxalq mühəndislərin bir mövzusudur və ən sonunda da sizə hansı yöndə getməyiniz lazım olduğunu, hansı fəlsəfə ilə davam etməyiniz lazım olduğunu deyəcəm. Amma yenə deyirəm, başqa bir gözləntiniz varsa, xahiş edirəm ona da buyurun ee onun üzərindən də keçə bilərik yəni. Eee engineering nədir? Yəni mühəndislik nadir desən bu saat hər kəs özünə görə bir ə, bir ə, tərifi vardır. Nə? Amma bunun engineering generalliklər nədir? Bir riyaziyyatla science-ın birləşməsidir. Eee yəni bir riyaziyyatı ə, bir riyaziyyatda istifadə etməklə, bir də science-ı istifadə etməklə nə edirsiniz? Məsələləri praktiki həll edirsiniz. Əslində mənə görə məsələn həkimlik bir copy pastedir. Amma mühəndislik bir creativity istifadə edən bir şeydir. Mühəndislik bir creativity istifadə edən şey istifadə eləyir, yəni onun içində bir eee e, necə deyim, siz bir rəssam qədər yaradıcı olursunuz məsələlərin içində. E, və burada niyə mən e, creativity deyirəm? Baxın, burada deyir ki, requires creativity persistence and desire for improvement. Üç şey vardır ki siz onları daim rezümenizə, işte CV-nizə və ya öz keşirmişinizə qoymalısınız bir mühəndis olaraq. Nədir? Bir mühəndis kreativdir. Mühəndis olan bir problemi, praktiki həll yolunu bir creativity ilə ortaya qoya bilir. Yoxsa copy-paste-lə deyil, yəni. E, mən müxtəlif sahələrdə işləmişəm. Qidadan tutun sudan tutun, mühəndis, e, inşaatdan tutun ə e, equipment installationdan tutun müxtəlif sahələrdə e, bütün sahələrdə kreativlik lazımdır. Persistence. Persistence, ə e, bir əzmkarlıq, deyilmi? Bizim istifadə etdiyimiz söz olaraq Azərbaycan dilinə əzmkarlıq. Əzmkarlıq e, mühəndisdə olmazsa olmazlardandır. Məsələn, mən Azərbaycanlı e, tələbələrə hər zaman deyirəm. Nədir? E, siz ə e, əzmkar değilsinizsə e mümkün deyil ki, mümkün deyil ki siz orada e, müvəffəq olasınız. Müvəffəq olmağınız demək olar ki, e, orada heç bir mümkün görünmür, yəni. Heç bir mümkün görünmür. E üçüncüsü desire for improvement. Daim e bir çizgidə necə inkişaf eləyəcəyinizi. Məsələn, indi biz layihə idarəetməsində mən dərslər verəcəm. Məsələn, project managementdə və proyekt menecment şəkilinə dəyişdi, düzdürmü? ACP-yə döndü. Agile Certified Product Practitioner də deklare. Ə öz şəkilini dəyişdi. Waterfall metodologiyadan Agile metodologiyaya keçdi. E bunların hamısını, e bir improvement çərçivəsində dəyərləndirməlisiniz. E bir var mühəndislik, bir də var mühəndislik texnologiyası. Mühəndislik və mühəndislik texnologiyası ancaq inkişaf etmiş ölkələrdə tapa bilərsiz bunları ancaq inkişaf eləmiş e, ölkələrdə bunlara rast gələ bilərsiz. Əksisi təqdirdə siz ancaq İbn Sina'nın yazdığı kitablarda qalarsınız. Yəni sözlərimi indi dedim. E, yəni buyurun. Sual mı idi, nə idi? OK. Eee, istəyirəm deyirəm, istədiyiniz yerdə saxlayıb sualı verə bilərsiniz. E, Əksisi təqdirdə 70-ci illərin, işte 60-cı illərin kitablarında qalarsınız. Mühəndislik çox sürətlə inkişaf eləyir. Əvvəllər e, 24 ildə bir göndərilən raket indi 24 gündə bir göndərilir, düzdürmü? XSpace, əh e, hardan baxsan, kapasitası var, yəni 24 gündə bir raket göndərəcək kapasitası var adamın. Əh e, çünki texnologiya tam fərqli inkişaf eləyir, tam fərqli inkişaf edir. Məsələn, bizim indiki iş yerimizdə konteynerləri robotlar boşaldır driverless eee işte nedir? Sürücüsü olmayan eee maşınlarla çatdırılmaları var. Demolitionlarımız, məsələn, bir yer dağıdılacaqsa, bir tikili dağıdılacaqsa, driverless swingçlərlə, e, heç bir sürücüsü olmayan kranlarla yerinə yetirilir. Biz lahiya üzərində bu necə dağıdılacaq step by step. Onların e, coding-lə işləməklə eee bütün sistemi nəyə virtual oturturuq, yəni. Və e, və indi biraz daha araşdırsanız görərsiniz ki bütün iclaslar belə, toplantılar belə nədir hardadır? Clouddadır yani. Imaging roomdadırlar. E texnologiya çox əhəmilidir. Siz texnologiyanın olmadığı yerdə qalıb texnologiya öyrənə bilməsiniz. Nədir? Move olmamalısınız, hərəkət et etməlisiniz. Hara doğru? Texnologiyaya doğru. Ağacı bir yerə əkirsiz və ağacın baxırsız ki kökü, ağacın kökü get-gedə su olan tərəfə gedir. Su olan tərəfə gedir. Yəni siz nə ilə mənisiz? Siz inkişafınızın olan yerə doğru getməlisiniz. Yeni qoşulan dostlarımız mikrofonu mute eləyərsə, bərabər danışmamış olar. Çox sağ olun. Mühəndislik və mühəndislik texnologiyası dedik. Bax, burada nədir? Daha çox riyaziyyat sol tərəfdə görürsünüz və az riyaziyyat. Riyaziyyat nədir? Riyaziyyat əsasən sizə e, olan mühəndisliyin tətbiqini dir. Amma texnologiya nədir? Yeni mühəndislik. Yeni mühəndislikdir. Bunlar biraz sıxıcı gələ bilər sizə. Yenə deyirəm, istədiyiniz yerə saxlayın. Ən çox e, mütəliə xarşəylənən biz özümüzə. Ən çox e, riyaziyyat istifadə olunan yer haradır? Research sahəsidir. Research sahəsi niyə? Çünki siz kitab bilgiləri ilə nə sortaya qoymalısınız. Amma texnologiya hardadır? Əsasən tətbiq sahəsindədir. Əsasən tətbiq səhifəsində siz onları görərsiniz. E, e, ABET nədir? Mən bunu sizin hamınızdan xahiş eləyirəm. ABET.org və gedin, bunu xahiş eləyirəm sizdən, çox xahiş eləyirəm və gedin ABET.org e, saytına və orada siz, eee, araşdırma eləyin. Beynəlxalq e, mühəndislər necə hansı sertifikatları alır? ABET nədir? Eee, bu nə üçün lazımdır? Ee, bu akreditasiya siz haralara gidebilirsiniz. Mesela Kanada Express Entry'ye başvursanız siz Kanada'ya gideceğim diye bir mühendis olarak ABT'niz varsa sizin puanlarınız, skorlarınız daha yükseğe çıkar. Ee, bunu araştırmanızı sizden istiyorum. Ee, engineering Discipline diye e, yani ümumiyetle ABET üzerine kurulub. Yani 17 bizdə e, engineering engineering var. mi? Bunların üzerinden bir-bir keçecek. Kim hansı sahədədirsə, o sahə ilə sualı varsa buyursun Ve o sahə ilə ne nə öğrenmək onu da buyursun. Bu 17 sahəni burada görürsünüz. Aerospace, işte, agriculture, biomedical derken gelir. Ben bunları bir-bir üzerinden keçeceğim. Kim hansı sahədədirsə, o sahede özünün yolunu mütləq mənada çekmelidir. İndi ən çox inkişaf edən sahələrdən biri nədir? Aerospace engineering-dir. Aerospace engineering əsasən 4 şirkət üzərindən çalışır. Vir, VIP, işte bildiyiniz X Space, NASA. NASA dedikləri. NASA demək olar ki, bütün işlərini X Space, Vir, VIP kimi şirkətlərə outsource eləyir. Bu sahələrdə hansı sahədə işləyirsinizsə, o sahədəki ən az 30-40 şirkət tanımağınız şərtdir. Hansı şirkətləri tanıyırsınız? Siz hansı, eee, adamların, hansı tətbiqlərini, hansı menecment usullarını istifadə etdiyini, e, nələr istifadə etdiyini, ağrının e, search-un nəyin üzərinə işlədiyini, nə hansı o kökləri hara doğru getdiyini bilməlisiniz. Nədir? 1-ci ABIT-ə baxacaqsınız. Beynaxaq mühəndislər necə olur? İkincisi Hansı mühəndislik dissiplinindəsə, məsələn, agriculture-dasınız. İşdə işte, e, chemical-dasınız. İşdə işte, petrol mühəndislik hansındasınızsa, siz ən yaxşı 30-40 şirkəti sıralayıb onları mütləq tək-tək araşdıracaqsınız. Hər gün birini araşdıracaqsınız. E, mən əslində istəyərdim aranızdan birisi çıxsın desin ki, mən e, öz sahəmdə 20 şirkət bilirəm, yəni və dünyanın ən yaxşılarıdırlar yaxşısıdırlar. Varmı belə bir adam bunu deyəcək? 3-4-ün 1 ton verə bilərəm. Buyur, buyur. Bə Bə siz mən sizə araşdırma deyəndə nəyə nəzər də tutursuz? Şirkət nə vaxt yaranıb, nə vaxt hansı layihəni görüb, bunu deyirsiz, yoxsa araşdırma nəyə deyirsiz? Nəyə burda nəzər nə nəzər tutursuz? Çox sağ ol. Eee, birincisi bir dostumuz 3-4-ünü saya bilərik dedi. 3-4-ü çox azdır. 3-4-ündə şansınız demək olar, keç yoxdur. Düzdürmü? Yəni Dövcə, siz... Bağışlayın sözünüzü kəsim. Yəni ki, Azərbaycan da hal-hazırda hamının tanıdığı bir şirkətlərdir deyə və yaşım təcrübəm də azaldığına görə 3-4-ünü tanıyıram deyə. OK, anladım. Ha, yo, burada judgment yoxdur. Burada judgment yoxdur. Sadəcə biz bir-birimizin fikirlərini Yo, bildim axı sistemini. Belə 3-4 azdır, əlbəttə azdır. Yəni bütün işlərin bir yerdə şeldir, sokardır çıxır. Yəni 4 dənə eləyir. Çox gözəl. Burada bir dənə dostumuzun sözünə də bir əlavə edim. Azerbaycan dünyanın neçədə biridirsə, sizin araştırmanızda, araştırmalarınız için Azerbaycan o kadar yer tutmalıdır. Okay mi? Yani siz tekçe Azerbaycan'da araştırmayın. Azerbaycan neçədə biridir ki? 10 milyondan, hatta ekonomi, hatta kapasiteyle mühendisliği aləmində 0.0000'ların altında bir rəqam varsa vardır. Yani. Yoxdursa yoxdur. Məsələnin yaygın ciddiliyini o nöqtədə beraber ee, anlaşmış olaq. Am, İkinci bir şey də qeydləsəm olar? Buyur, buyur. E, yəni Üldüz, mən sizə razıyam. Məsələn, bu dəqiq halınızda göstərdiyiniz Aerospace Engineeringdə Azərbaycan Bakıda 0-dan aşağıdadır. Mən amma ki Ə. öz ixtisasıma görə nəzərdə tutanda ya burada məncadə var həm eyni yolda ixtisası olan, Göy Science-dir, neft-rollumdur. O sahədə də ya Azərbaycan inanmıram ki, çox zəifdir. Hə, okey, orada də deyim. Azərbaycan o mövzuda da zəifdir. Niyə? Mən işlədiyim çünki MİFT-də əvvəlim. Niyə? Çünki E biz ancaq hazır metodologiyaları, hazır texnologiyaları, hazır mühəndis idarəedici mühəndisləri gətirmişik. Biz heç bir şeyi, siz eee, işte işlə necə deyim, 1922-ninlə 28 arasına baxmayın. Siz indiki dövrə baxın. Neftin çıxarılma üsulları fərqlidir təbii ki. Eymal yolu vədir amə, o prosto amaka. Siz görsəniz fərqi görərsiniz. E, o mövzuda e, biraz e, mən e, çox da irəliləməyəcəm, amma bizdə petrol var. Onu demək istəyirsinizsə, o doğrudur. Bizdə petrol və qaz var. Onun üçün də onu çıxartmaq üçün də texnologiyalar gətirilib və idarə edə bilə mühəndislər gətirilib. Düzdür. Gələk ikinci bir e, ordakı suala ki, sizin e, nəyi araşdıracaqsınız? Bir şirkətin e, vizyonu vardır, missionu vardır və bir şirkətin polisisi vardır. Üç şirkətin ana damarı vardır. Bu şirkətin ə sahəylər. Bir iqtisadi olaraq stable olan və dövr hissəsi hansı necə bunlar işə alarlarmı? Almazlar. E, Rəsulməyev, Fəridəxan bəy. Ay, bəy. Ee, sizin çəs getdi araşdırmadan, yəni dedikləriniz heç biri e, aydın olmadı. Xahiş olunur bir də təzədən deyə bilərsiniz, zəhmət olmasa. Bəli, bəli. Gəlirmi indi səsim? Bəli, indi gəlir. Okei. Okay. Eee, bəlkə də Zoom-da iştirakçıların sayı artdıqca o loading də ola bilər. Çox üzr istəyirəm. Araştırmaları əsasən bir şirkətin araştırması 3 hissədə olur. Bir missiya olur, bir vizyon olur, bir də polisi olur bir şirkətdə. Bir şirkətin vizyonunu araştıraraq siz o şirkətin gələcəkdə nələri hədəflədiyini görə bilərsiniz. Məsələn, Nokia bir mobil şirkəti idi, amma vizyonunda texnologiya var idi və adam telefon istehsallədə sonra. Məsələn, X Space-in vizyonunda construction var, Mars-da construction var. Məsələn, Walmart-ın vizyonunda gələcək adına virtual kitchen-dan tutun virtual alış-verişdən tutub mənim istədiyim şirkətdə hər bir işi insan ələ dəymədən insanlara çatdırılma vardır, vizyonudur bu. Gələcək missiyonuna. Şirkətin missiyonunda da qaba şəkildə bunları mən şey eləmək istəyirəm, capture eləmək istəyirəm eee missiyonunda da şirkət indi hal-hazırda nə iş görür? Və siz missionu policy ilə bərabər araşdırdığınızda siz özünüzü onların yerinə qoyacaqsınız. Məndə hansı skilllər var, hansı e, nələr var? E, məndə hansı skill nə nədir deyə Azərbaycan dilində e, qabiliyyətlər. Hə, qabiliyyətlər. Bacarıqlar, çox üzr istəyirəm, söz deyəcəm. Bacarıqlar. Məndə hansı bacarıqlar var? Və mən hansı bacarıqları üstünə qoymalıyam ki, Finlandiyaya şirkətə gedə bilim? O mənim niyyətsin. Bu şəkildə şirkəti araşdıra bilərsiniz. Şirkəti daha çox araşdırmaq üçün LinkedIn-dən təkib eləyin. İşdə i̇şte, e, onun oradakı menecerlərinin saytlarında, human resource-ların da saytlarında siz career search eləyərək neler axtardıqlarına baxa bilərsiniz və yenə də burada sizin bacarıqlarınızla axtarılan bacarıqlar arasında müqayisə eləyə bilərsiniz. Məsələ nədir? O şirkətlərlə yatmaq və şirkətlərlə durmaq. Yani hardan başladınız? Dediğiniz kimi sualın cevabı ne oldu? Sualın ta başlayın vizyonundan, misyonundan, ıı, şirketin vizyonundan, misyonundan, polisesinden ta career search'a kadar gelirsiniz ve özünüzü orada aktarıp takmaya çalışırsınız ki bu məni işe alar mı? Bu məni işe alar mı? Ve mən özüm nece inkişaf elətirməliyəm? E, ee, biz devam edelim. Ee, agriculture Engineering. Agriculture Engineering benim en çok hoşuma giden, çok maraqlı gelen, e kimyanı, biologiyanı e, və hətta mən deyərdim ki, e, sənaye mühəndisliyini özündə birləşdirən bir mühəndislikdir. Hətta neft mühəndisliyindən daha irəlidədir. E, biz məsələn neftin üzərinə baş yurduğumuzda nə olur? Ukraynalılarda bilirsiniz, şəkər zavodları, şəkər maqnatları olublar eyni zamanda 1918-lərdə, 12-lərdə, 20-lərdə, e, 24-lərdə şəkər maqnatları olurlar. Və ya Hollandiyada, e, və ya e, İşte ə, üzdən oraq qonşularımız düzdür bu biz bu zəfərlə də onlara da göstərdik əslində kim kimdir də amma o üzdən oraq qonşularımız tütün üzərinə bizdə Zaqat arasında Balakəndə daha çox var və onlar tütün üzərinə çox professionallaşıblar. Demək olar ki Osmanlı coğrafiyasının hər yerinə tütün yayıdırıblar. 1680-lərdə gəlib 1800-lərə qədər Massachusetts Da Amerikada Tutun elastiklar bizdən 300-400 il əvvəl gəlibl bura. Diqqət eləyirsənizmi? Aqrikalçılıq mühəndisliyinəc istifadə ediblər. Məsələ nədir? Mühəndislik sizin əslində ə, bir ə, millətinizin inkişafıdır. Yəni onun üçün də mən petrol üzərinə illada konsentrasiyanın toplanmamasını, fokusun oraya olmamasını ə, istəyən mühəndislərdən təbii ki, burada da ə, düşüncələrimiz fərqləşə bilər. Bəli, buyurun. Eee, bizdə də yavaş-yavaş o yavaş, sahə yavaş inşaf edilir. Məsələn, Oğuzda glukoza zavodu var. Gündəlik 80 ton qarğıdalı emal edərək glukoza şirəsi hazırlayırlar. Bəli. Mən Azərbaycanda çalışırlar. Doğrudur, doğrudur. Mən sizə belə deyim. Azərbaycan, eee, süd sahəsində, glukoza sahəsində, eee, Sovetin 6.8% bütün tələblərini yerinə yetirən bir ölkə olub. Bunu indidən sizə deyim. Və Alfa e, Technologies bir şirkət var idi. Biz onlarla bərabər e, işdə işte 2007-də, ey nandı, mən hətta müəllim də işləyirdim orada. Su zavodları qururduq. İşdə belə is var da, Npronun neftçi xəstəxanalarının arxasında Hövsənə köçürüldü. İşdə Zaqatala da, Tərtərdə, Bərdədə ee biz işte bu şəkildə süd zavodları qurulub. Eyni zamanda glukoza zavodu, glukoza zavodundan borulamasını da biz eləmişik. Eyni zamanda ee bu sizin bildiyiniz vitamin var, ee və işte hətta zala belə o zaman görənəsə ola istəyirdi. Işte, Tetrapak maşinaları cavid var idi. Yəni bizdəki dövrələr ə e, çox tez şəkildə insanları dəyişdirir. Səsüm gəlirmi? Bəli, gəlir. Çünki arada bir mən burada şura loading deyə bir yazı görürəm də çox üzülürəm arada soruşacağam. Məsələn o Cavid var dedi, Varid dedi, orda məənə deyənə dondu. Hə, okey. Çünki loading yazır uşaqlar burada. O mənəcə zoomun loading-indəndir. Kapasitetinizi bilmirəm. yene dönmə baş verdi. Potensial var. Əvvəl ellər də var idi. Dəyiyim ki, Sovet dövründə biz südün e, biz Azərbaycan olaraq istehsal edirdik hər tərəflərdə. Şəkər şoğunduruunu. E, bəli, yağı, e, bəli biz eləyirdik bunu. Amma bizdə bu yeni deyil. Bəlkə başa düşürəm sizi. İndi yenidən sizin üçün bunlar hamsa yeni görünür amma məsələni araşdıranda tarixin də araşdırmaq lazımdır. Biz hər zaman bizdə hər zaman olub amma bir 60-70 illik bir qısır dövrdə olub bizdə ki, biz o agriculture-dan uzaq qalmışıq. Neyniyəyin? Yəni biz bu sahələrə də yönələyirik. Yəni bu sahələrdə çox gözəl sahələrdir agriculture. Mən dəstəkləyirəm dostumuzun kimi. Bəli, Azərbaycan bu yöndə də ciddi bir investisiyaları var. E 3-üncüsü biomedical engineeringdir. Biomedical engineeringdə eee bu ümumiyyətlə çox inkişaf etmiş ölkələrin işidir. Eee çünki bəzən bilirsiniz e, elə e, sahələr vardır ki, o sahələri siz oxumağınız üçün məsələn qəribədir. E, Türkiyədə bu sahədə çox irəlidədir. E, Biomedicaldə bilirsiniz, yəni Amerika 1-ci-dir. Amerika biomedical engineeringdə e, çox e, necə deyim, yeniliklərlə Yolaqı var mı aramızda belə biomedical engineering seçənlər, onun üzərində işləyənlər? E, var mı belə sahəyə marağı olanlar? Tibb də oxuyan bir tanışımıza məsləhət görmüşəm ki, ya gələcəyə olan bir sahədir. Düz kodlaşdırma ilə bağlıdır. Azərbaycan da zəifdir, amma İngiltərədə, Amerikada, Çində oxumaq olar. Bəli, bəli. Çox doğrudur. Çox doğrudur. Oxumaq olar, bəli. E, 90-cı illərdə bizim e, işte bu e, mühəndislik birliklərimiz vardı. O zaman da biz biomedikala çox e, yönləndirilirdik. Və sevimli kimya mühəndisliyimiz. <laughs> Burada elə bilirəm çoxunuz məni ilə gəlki çoxunuz kimya mühəndisisiniz, bilmirəm niyə. Heç mən də kimya mühəndis e, yoxuram. Kimya mühəndisliyi çox qəribə, hər yerə yönələn bir sahədir. Kimya mühəndisliyindən qida mühəndisliyinin keçid eləyə bilərsiniz. Kimya mühəndisliyindən çevirə mühəndisliyinə keçid eləyə bilərsiniz. Kimya mühəndisliyindən neft mühəndisliyinə keçid eləyə bilərsiniz. Amma hangi... əksin sözünüz kəsər. Amma məncə şərtin olandır o da ki, kiçə mühəndisliyi çox sahəsərlə və həqiqətən insan ə, çox arada qalır ki, hansı sahəyə yönəlim, necə olsun. Ya məsələn öz adımdan çox düşünürəm, qidaya mı yönəlim, tibbə mi yönəlim, yoxsa Digər e, polimerlərdən müəllim Əlim Neftə müəllim Əli. O qədər çoxdur ki, sən adam heçən bilmir, tam olaraq özünü hansı sahədə inkişaf etdirirsən. Doğrudur. Burada belə bir dostlarımızla razlaşarsa belə bir e, söz demək istəyirəm. Eee, baxın, məsələn, insanlar 4 il tibb oxuyur, ondan sonra da seçim eləyirlər, düzdürmü? Uzmanlıq sahələrini müəyyənləşdirirlər. Məsələn, birisi plastik cərrahı olur, birisi nevrolojiyə gedir, birisi işte də ortopediyə gedir filan, müxtəlif, doğrumu? Uzmanlıq sahələri olur. Mən deyərdim ki, kimya mühəndisliyini 4 il oxuduqdan sonra hökman və hökman ixtisasınızın masterini eləyir. İşə işte, magistrini eləyir. Və, və bu, bu masterdə fakıtdə sual alınacaqdı sizə. Yəni siz tam çıxan verə bilərsən. Bəli. Bu sahədə də mütləq və mütləq biz sahə, hansı sahəni seçmisinizsə, o sahənin ən yaxşı universitetlərini sıralayıb 5-6-sını nada. Eee, hazırkı dövrün mühəndisliyinin 40%-nı, eee, capture eləyən, 40%-nı örtən bir sahədir. Bu sahə dediyim kimi, bu həkimliyi 4 il oxuyur. Sonra necə uzmanlığa keçərsə öz üzünəram. Eləcə də kimya mühəndisliyini oxuyarsınız və o şəkildə də siz magistrinizə davam edirsiniz. Mütləq mənada davam edirsiniz, yəni sahənizi o sahədə da, e, mütləq mənada sa, e, biliklərinizi möyənnəslərin yoxsa e, o o tarafa, bu dalğaların o tərəfə bu tərəfə vurduğu qayıq kimi neyirsiniz ortada qalarsınız yəni. E, civil engineering dediyimiz, yəni e, bizim biraz da inşaat mühəndisliyi sahəsi deyirik bunu, amma civil engineering ümumiyyətlə insanlara yararlı olan bütün constructionlar, düzdürmü? Bütün e, civil structure var. Civil engineering Ee, Azərbaycanda mən bildiyim qədərilə sivil injinering yoxdur. Ee, i̇nşaat mühəndisliyi var. Sivil injinering mühəndislərimiz daim bizim Almaniyadan və ya Türkiyədən gəlir. Açığıçası bizdə environment injineringdə də dərs görmüşük. Eee, burada nədir? İnsanların istifadəsi üçün e, burada bir haşiyə çıxıb bir cümlə demək istəyirəm. Niyə bu yoxdur? Bunlar mənfi cümlələr deyil. Bunlar sizin hədəfidir, yəni. Bunlar ciddi mənada Mənim dediyim sözlər ciddi mənada sizə hədəfdir. Yəni sizdən biriniz o sahədə çox da e, yaxşı nəticələr əldə edib bir kafedra belə açdıra bilərsiniz, yəni. Ki mən Azərbaycanda Qafqaz Universitetində, Azərbaycanda sonradan isə işte, Qafqaz Universit və Azərbaycan Texnologiya Universitetində kitab yazmışdım. Çirkab sütərimizdə məqruqların işlədilməsi kitabı. Məsələn, e, bizim Türkiyədə bir dostumuz Rəcəb bəy ilə bərabər və bizim İstanbul Teknik'ten profesörlerimiz de buna kömek yani bir üç kitap serisi yazmıştık, bir kitap şeklinde böyle. Ee, biz e, Azerbaycan'da gördük ki, çirkep e, e, su təmizləmə qurularının işlədilməsi yoxdur, onu yazdıq məsələn. Və bütün, Azerbaycan'da suların ve çirkep suların idare edilmesi fakültesini açması için de müraciye edilmiştik. Sonra icazı verdiler, Azersu'nun terkibinde, e, Azersu'nun e, bir institution açıldı. Yəni elə bir institusiya açıldı. Məsələn, kimya mühəndisliyin bitirib gedib orada təqaidlə oxuya bilərsiz. E, o sahədə də əldə edə bilərsiniz. Nədir? Yəni bizim danışdığımız şeylər neqativ deyil də, tam tərsində, əksiklikləri görmədir. Çünki e, siz bir mühəndis olaraq eşitdiyiniz hər cümlənin e, şəklini dəyişdirib, e, onu beyniniz sizə deyəcək. Onu mənfi, neqativ olaraq mı alqılıyırsınız, qəbul edirsiniz, yoxsa siz onu gələcək adına bir hədəf olaraq mı qəbul edirsiniz? Düzdürmü? Bunlar da bu şəkildə məncə e, bir yaşan fəlsəfəniz olmalıdır. E, civil engineering-də e, dediyim kimi, e, bizdə e, Azərbaycanda inşaat mühəndisliyi var. Məsələn, necə kimya mühəndisliyi var, çevrə mühəndisliyi yoxdur. Bizdə var, ekologiyaya aid var, amma o çevrə mühəndisliyi deyil. E, adların eyni olması, içəriyin eyni olması deyil. Bunu çox ciddi deyə deyirəm, araştırmalarınızla müəyyən eləməlisiniz. Mənim bu sual üzərində durmaq istədiyim kompüter hardware engineering, hətta hardware and software engineering gələcək. Bunu e, dekabrda mən yeniləyəcəm. Rəsul e... e, bəy, bir sual vermək istəyirəm. E, buyurun. buyurun, buyurun. Məndə Stirling University kitabşam. İndi də İstanbul Texniki Universitetində oxuyuram, struktura inženiring üzrə master gəlirəm. E, əslində onun haqqında sizə sual vermək istəyirdim, çünki siz bayaq danışdınız ABET sertifikası haqqında. Bəli. Mən indi axırın dönəndə, eee, masterin, eee, bu dəqiqə və istəyirəm PST 3 nömrəli pay gəlim, amma ki, orada işləməyi haqqında biraz maraqlandım. Bizə desən, AB sertifikası, eee, sertifikalı, eee, təhsil lazımdır, ən az 4 il olan. Amma ki, bizdə nə bildiyiniz kimi, nə magistr də nə də burada elədiyim bakalavrda, yəni yoxdur. Əslində onsuz da soruşasam ki, sizcə, yəni, eee, nəcə karyera qurmaq bunu bir-bir bunu bir-bir danışaq amma qısa belə bir söz deyim siz Kanada-ya getməlisiniz. 2 e, il yarımlıq bir təhsilə. Orda daha asan. Yəni ki sertifikat əçində. Bəli-bəli. Daha tez əldə edirsiniz və orada sizə də e, Amerika sizə iş verməsə belə Ve Kanada iş verir. Başqa işim çoxsu. Və bu computer hardware engineering mən buna bir software də yönə qayıram. Sizə e, belə bir şey demək istirəm, şad xəbər olsun sizə. Bütün sahələrə artıq bu softver gəlir. Bütün sahələrə. Mən neçə illik bir mühəndisəm. Mən Java, JavaScript, işte bunların hamısını öyrənmişəm, yəni istəməsən belə öyrənmişəm, heç xoşuma gəlməsə belə. Niyə deyəcəksiniz? Dəyiyim kimi, yəni mənim e, bir driverless car bildəyilik və drivers carın bütün proqramları mənə bir dənə e, sadəcə internetən paket göndərirlər. Aç bax deyir. Açıram baxıram buna. E, bir flo yoxdur, bir şey yoxdur. Bunun qabağına maşın çıxsa nə edəcək? Bu gedib çatdı. E, OK. E, bu çatanda bunu necə, nice, hansı şəkildə e, deliver eləyəcək bu e, onun кейsində olan mələ. Bunların heç birsü yoxdur. Sonra mən açdım, baxdım, gördüm ki, hamısı kodindir. Bildiyiniz dənə-dənə yazılıb yani. Və 50 min, 55 min layndır yani bu kod siz inanın hər 2 həftədə bir 55 min layını gözdən keçitmək nə deməkdir? Və e, bir gün biri Java-da göndərir, bir gün biri JavaScript-ə göndərir, biri bir gün Python-da göndərir. Çünki ki işte də burada Puerto Riqua-da timlər var, e, Ukraine tim var, Hindistanlılar var başımıza bələlər, e, Amerika timləri var. Bu sahə zaten Hindistanlıların əlindədir, yəni şahlar onlardır. Bu mən sizə e, bir Necə bir məsləhət görə bilərəm bilmirəm amma siz ciddi şəkildə oturub bir Python dilinin üzərində işləməlisiniz. Yəni siz mühəndis olaraq Python, JavaScript e, dillərini mütləq şəkildə öyrənməlisiniz. Rəsul bəy, bu sözünüz bütün mühəndislərə aidddir yoxsa hardware engineering-ə? OK, davam eləyə bilərik daha. Bu dediyim 90 mühəndislərə aidddir. 90% mühəndislərə aiddir. Əgər gələcəkdə daha inkişaf eləmiş yerlərdə işləmək düşüncəniz varsa, bütün mühəndislər software bilməlidir. Necə əlifba nə bilirsiniz? Eləcə də coding bilməlisiniz. Ola bir şey əlavə edim? Bəli, buyurun. Yə, e, bəki biz e, universitetdə keçəndə bu il e, Python-a keçirdilər bizə. Yəni mənim ixtisasımın bir həqiqətən həm həvəsim yoxdur, amma görsənsin ya görsənsin kompüterlə nə daxili var deyə həqiqətən elə düşündüm də hamı. Sonra araşdırma elədim, böyük kursların cədvəlinə baxdım. Gördüm ki, həqiqətən də, yəni lazımlı bir şeydir. Həvəssiz də olsa hamıya gə görənməlidir. Həm də gələcəyin işidir də bu dəz dəz də doğrudur. Məsələn F16 sürücülərinə, bu siz bilirsiz, F16-nə upgrade olandan sonra Python UX istifadə elirlər və F16 sürücülərinə Python UX öyrənmələri hər kəs cə e, məcbur görülür. Yəni məcburan öyrədirlər və bunlar e, bu şəkildə e, UX dizaynı başa düşə bilirlər. Çünki siz sabah bir gün Tesla-da işləmək istəsəniz, mən sizə əmin eləyirəm ki, sizdən ilk soruşacaqları şey codingdir. Mən Walmart-a gələndə adamlar məndən sualsız cavabsız suallar şey, Do you have a static experience? dedilər. Software developer engineering. Məndə belə durdum. E, yaxşı ki, bir bilirdim, bir iki kəlmə dedim. Hə, yaxşı bilirəm eləncə. Sual-cavab nəysə, nəysə ki, oradan yırtdıq yəni Allahdan. Sonra mən işə girəndən sonra baxdım ki, mənim yanındakılar əjdahadır da, mən də bir qarışıq kimi gələ düşmüşəm yələrdə, yəni onların. Ondan sonra işte yuxusuz gecələr başladı. Ondan sonra öyrən, daha öyrən. Eee Demek istediğim budur ki, ne kadar vaxtınız var, kodingi mütləq öğrenin. Hatta hardware'a ihtiyacı yoktu. Ben bunu mütləq mənada dekabrda değişeceğim. Software'ı öğrenin mütləq mənada. Yani mütləq mənada Python'dan, JavaScript'dan bunları öğrenin. Bir framework necə create olunur, e, dependensiler necə e, e, implement olunur. Və dediğim kimi sizler, düzdür mü? Mən məsələn demolishing var. Məsələn bizde burada bir köhnə bir e, this storage storage şə şey, saxlan saxlanıc saxlançı var, e, sklad dediyimiz e, var və onu biz indi uçuracağıq. Onu uçurmaq üçün nə edəcəyik? Məcbur Kranlar driver-ləsizdə, heç bir kranın driverı yoxdur. E, adam insani e, atır, e, sətən var, düzdürmü bizdə e, o işin təhlükəsizliyini e, təmin edir. Adam mənə qatı sürətdə yazı göndərib ki, demoloşikdə insan olmayacaq ə e, insan olmayacaq. Bunu mən müəllimə çəkişəlib uçuracağam. Nə təri olacaq bu? Sonra dedilər ki, necə nə təri olacaq? Sən bilmirsən, dedi dlər. E, vinçlərlə, kranlarla uçuracaqsan və sadəcə driverless. Nəysə bir gün gecə e, bir dostumuzla burada bir Xorxe e, George deyir də de, millət, Meksikanın əsl dilindən Xorxe Ibarra deyə bir dostumuz var. Mənnə də belə kökdü. Elə tona yaxınlaşırsa olsun. Onunla bir getdik, çıxdıq krana. Xeyla. Gəti çıxdı ekrana və ekranın içinə baxıram, hamısı bord kompüterlərdir. Və dedim bu F16-dır, bu Krandır, nədir bu? Bu nə tələb olacaq bu? İndi belə deyəcəksiniz, hardan bilirsən də? Mən ciddi kran sürməyi də bilirəm, yəni. Kran sürməyi də öyrənmişəm. <laughs> 16-17 yaşımda, istə işte, adam inşaat mühəndisi olduğu üçün gedib yanlarında durub, bildiyiniz, qaldır, endir bilirəm yəni onları. Vaxtım ki, bunlar hamısı fərqlidir. Və e sonra araşdır, araşdır, kimlər kodinqi göndərir. Düşünün. Kodingin bir hissəsi, eee, işte dediğim Puerto Rico timlən gəlir. Bir hissəsi Chicago Illinois-dəki timlən gəlir. Bir hissə əsas hissəsi Hindlilərdən gəlir. Hindlilər baş bəlaımızdır demişdim də. Eee, onlardan gəlir. Adam hərəsə bir dildə yazır. E, siz amma JavaScript və Python öyrənsəniz, geri qalan hamısını başa düşərsiniz. Native dedikləri framework var. Yəni ciddi mənada bunun üzərində işləməlisiniz. Eee, və hamınıza belə deyim, çox çətin bir şey deyil. Bir Python öyrənmək 3 aylıq, gündə 1 saatlıq vaxtınıza baxarsınız. Bəs salam. Ondan sonra istədiyiniz e application-ı develop e e eləyə bilərsiniz. Buyurun. Bəs e sizə kimə məxsuslar üçün e process modeling proqramlar daha əhəmilidir? Bu Aspen falan var. Mən e bilirsiniz, yəqin. Yoxsa yəni coding daha əhəmilidir? Python daha əhəmilidir, yoxsa Aspen daha nəvidir? Bəli. E baxın e, bir kimya mühəndisləri üçün proses dizaynlarında məsələn biz ultrafiltrasiyaların işdə işte nə qədər su keçəcək, neçə barla keçəcək, nə qədər e, su istehsal eləyəcək, hansı kimyasal nə qədər bu Aspen-lərlə istifadə etdiyimiz proqramlar bu işin mühəndisliyinin bir parçasıdır. Bu mütləq olmalıdır. Bu olmazsa olmazdır. Amma biz onu indi prezidentin açılışında görmüsünüz yəqin ki və ya günkü, insanlara göstərəndə biz ona bir qrafik e, adama bir qrafik, bir UI göstəririk, düzdürmü? User interface dediğimiz bir şey. Adama biz bir şey göstəririk, user interface göstəririk. Bəs user interface kim düzəltəcək? Məsələn siz gedirsiniz, xarici ölkələrdə baxırsınız ki, adam şey eləyir belə, barmağını belə eləyir, samoyotu qaldırır belə eləyir, filan eləyir. Bunların hamısı user interfacedir. Ona görə sizin sualınızın cavabı hər ikisi lazımdır. Birincisi olmazsa olmazdır, ikincisi də sizin e, bir mühəndis olaraq işləməniz üçün bir e, albeniz necə deyirlər mühəndisliyin albenisidir yani o mütləq olmalıdır. Bunun hə üzərində hə çox, çox durduk. Hə hə davam eləyək çünki e, bilirəm vaxtınız da azdır sizin. Bunu davam eləyək. Gəldik electrical engineering-ə. Ən hə sevmədiyim sahə. Yəni çox da lazımlı bir sahədir. Çünki bəlkə də başım çıxmadığındandır. Bəlkə aranızda vardır. Azərbaycanın da ən çox tutulan sahələrindən biridir. Çox az adam elektrik elektronika mühəndisliyi var idi bir ara ə e, Boston Universitetində və ə e, çox bizim dostlarımız vardı oradan məzun olanlar, e, Azərbaycan deyən olar ki, çox böyük işlər görmüşdülər. Yəni Taxta körpü daxil, e, Mingəçəvrin yenilənməsi daxil. E, və elektrik mühəndisliyində də kodinq lazımdır. SCADA-da bilirsiniz, düzdürmü? Yəni istifadə edirsiniz SCADA. SCADA-da da mühümdür ki, siz elektrik elektronika mühəndisliyində istifadə edəyəsiniz. E, Sonrakı disiplin elektronika mühəndisliyidir. Biz bunu next presentation'da birləşdirəcəyik. elektrik, elektronik mühendisliği demi olar ki birləşdi yani. Çoktan birleşip çoxdan Ama hal-hazırda e, software'ı demiyorlar olar ki bir yerde istifade edilen tullar da çıxıb. Bakın burada dəqiq görə ben ne nə demək mühendisliği açısından da. Məsələn bu telefonun hardware'ini, işte, kartını, işte, bildiğiniz işte, buttonlarını, içindəki elektrik materiallarını elin hardverçiləz dizayn edir. Və amma bunun bir də ekranı var sizdə. 2-yə basanda 2 yazacaq ora. Bu nədir? UI-dır. Bu UI-dır. Bu nə dilindədir? Bu JavaScript dilindədir. Motorola-lar JavaScript istifadə edirdi səfər əvvəlmisə son Motorola-lar. Ən əvvəlcə nə mainframe səfər əvvəlmisə istifadə edirdilər. E, bu artıq onu göstərmək, onu istifadəli şəkildə soxmaq nədir? bir UI'dır, bir elektronikadır ki bir software e, istesa, e, software lazımdır. Environmental engineer benim sahem e, yani bildiğiniz zibilden konfet düzeltme sahesi. Yani doğru dilde böyle desem. Niye? Niye böyle diyorum? E, çünkü insan oğlu bir istehlakçıdır. Daimi bir istehlakı var. E, və israfçı bir istehlakçısıdır. Yəni israfçı bir istehlakçıdır. İnsan oğlu öz yaşadığı müddətə dağıdan bir varlıqdır. Bunlar neqativ deyillər, düzdürmü? Deyil Əvvəlcə danışdığımız kimi dediyim sözlər bir hədəf olmalıdır. Yəni bunun sözlərin hədəfi nədir? Hədəfi odur ki çevrəmiz üzərində çox ciddi çalışmaq lazımdır. Məsələn, son illərdə son ee 10 ildə başlamış. Və son 3 ildə daha çox gördüyüm. Cavan uşaqlar, sizin kimi, çox sağ olun. Hər kəsə çox sağ ol deyirəm. İnsanlar, mühəndislər yığıb gedib bir gölün ətrafını təmizləyirlər. Topluyurlar. Eee, və ya getdikləri yeri daha təmiz qoyurlar. Getdiyi kimi deyil də gedib gördükləri yer əsində zibillikdir, amma gedib bir piknik eləyirlər, bir dağa dırmanırlar, bir eee onların Ee, Necedeyim? Ee, başka bir e, meskuliyetleri var. Ama ne olur bu defa Gedirlər, oranı bile temiz değiller. Ben ciddi menada bu e, düşünceye hayranım. Niye diyeceksiniz? Çünkü evveller görülmürdü bunlar, yok idi. Bunlara ben e, başka sahlere girip medeniyet seviyesi, ahlak seviyesi, başka bir şeyler demeyeceğim. Ben bunlara tek bir şey diyeceğim, fergin sizlər daha fərqində olan insanlarsınız. Və mən ciddən öz nəslimdə görmədiyim, öz yaşlıq dövründə görmədiklərimizi sizdə görürəm, yəni və bu çox sevindiricidir. Mən məsələn, e, Almaniyadan gələndən sonra Karlsruhe-a getmişdimisdir. Işte. Karlsruhe-dan gələndən sonra e, Azərbaycanda necə e, plastiklərin necə toplanmağı ilə əlaqəli bir yazı yazmışdım. O yazında Sumqayıtda biz e, bir əncədim e, кейslər düzəltmişdik ki, hər kəs plastikləri atsın və bilirsiniz də, yəni bu gün e, oxu azdan oxuya bilərsiniz. Azərbaycanın plastik ixracatı e, artıb. Niyə? Şəhərlərdə bunu istifadə etməyə başladılar. Almaniyada hər marketin içinə getsəniz, bunu görərsiniz. Marketin içində e, görərsiniz ki, onlar e, plastikləri geri döndərilməsi üçün E, belə konverlər düzəltiblər. Girdiniz kimi, heç işte, də sağda var, və ya solda konverlər var atırsınız ki, evə davam eləyir. Eee, həmçinin, eee, biz çimərliklərin təmizlənməsi üçün e, yeni, eee, ekipmanlar da dizayn eləyib istehsal eləmişdik, e, bunun növbəxanada və bunu da istifadə elədilər. Çox sevindim. Çevre mühəndisliyi, kimya mühəndislərinin Şübhəsiz-sizəcəy seçə, sahələrdən biridir. Çevrə mühəndisliyiv. Eee, necə e, həkimlikdə müalicə işi var, hər orqandan başı çıxar. Çevrə mühəndisliyi də mühəndisliyin elə bir sahəsidir. Nədir? E, mən məsələn kimyanı yaxşı oxumamışam. Yəni kimyanı heç yaxşı oxumamışam. Bakı Dövlət Universitetin deyə olardı ki, oxumamısan. Yəni biz güclə necə olardı müəllimə yalvararık, o qiyməti keçir dərik. Amma çoxlu əlavə kitablar oxumuşam, o da var, yəni həqiqətə ə bəlkə bu bir e, necə deyim bir sir kimidir amma mən neçə illərdir özümü tandığım bəli e, ayda 5 ilə 7 arası kitab oxuyuram yəni. Hər sahədə kitab oxumaq olar. E, kitab oxumaq insana necə deyim biraz daha eee həm zövq, həm də ki bir e, vizyon verir yəni. Yenə deyirəm, yəni mən burada danışıram amma mən bilici olaraq üstünüz deyiləm yəni ciddi mənada bunu anlamağınızı xahiş e, edirəm. Amma nədir? Çoxlu kitab oxumaq, çox sahədə vizyon sahibi olmaq və mən Türkiyəyə gədənən sonra ciddi yenidən oxumağa başladım. Çünki Türk litsiyey məzunu idim. Mən e, Azərbaycanda bir boşluğa düşmüşdüm. Eee, başda öltüm arasında bir boşluğa düşmüşdüm, amma yenidən oxumağa başladım, yenidən oxudum. E, Hələ hazıra -həl qədər də oxuyuram. Nə demək istəyirəm? Bu müddət ərzində çevrə mühəndisliyinin əslində nə qədər lazımlı olduğunu, hansı sahələə əl attığını daha yaxşı gördüm. Və seçmək istəyən mühəndislərə mütləq mənada Kanada da, Ya Amerikada ya Almaniyada oxumalarını tövsiyə eləyirəm. Və Azərbaycanda məsəllərən o Balaxan'da qurulan e bizim o e, zibillərin təmizlənməsi, ayıklanması dediyimiz, düzdürmü? Sonra onların yandırılması. O onun yandırılması əslində heç olmazsa olmazlardan daha yaxşıdır, amma yandırılmaması da daha yaxşıdır. Ha, məsələni izah edə bilərəmmi? Yəni siz bir mühəndis olaraq e, ortaya qoyacağınız, eee, düşüncələr və fikirlər əhəmiylidir çevrə mühəndisliyində. Çevrə mühəndisliyi sizin həyatınızdakı istehlakatların geri dönüşümlərini öyrənən bir elmdir. Yəni nəyə bilərsiz? Siz baxın, resursları belə qoruyarsınız. Bu gün e, uçan e, e, maşınları belə istehsal edənlər çevrə mühəndisləridir. Məsələn, həmin timdə e, 36 ilə 40 arası insandan 22-24-ü çevrə mühəndisi olar. 22-24'ü çevre mühendisi olarak. Bu sahede də elə bir sualınız olsa e, cevaplayabilirim. Bu sahə mənim en çok bildiğim sahələrdən biridir. Ama mütləq mənada e, bu sahəni xaricdə öğrenmek lazımdır. Ekolojiya ekologiya mühendisliği ile environmental engineering tamam farklı sahələrdir. Environmental engineering e, elektrik elektronikadan başlayın, agrikulture'a kadar girer. Her bir sahede ə sizin sizin fosforla əlaqəli bilginiz olmazsa, bakteriyalarla əlaqəli bilginiz olmazsa, siz su təmizləmə quruqlarını bilməzsiniz. Məsələn, qonaq otaq, məsəl. Qonaq otağında qonaqlar gəlir. Eee, baxın dostlar, eee, yəni demək istədiyim odur, səsim gəlirmi sizə? Bəli, gəlir. Okay. Demək istədiyim odur ki, sizsə, eee, siz E, biologiyadan e, bakteriyaları bilməsəniz, kimyadan fosforları bilməsəniz, sivil injeñerindən construction-ı bilməsəniz, elektronik, elektrik, elektronikdən motorları bilməsəniz e, və siz heç bir zaman bir su təmizləmə qurğusunu tikə bilməzsiniz. İlk dəfə su təmizləmə qurğusunu biz məsələn Azərbaycan da e, 64 mühəndislə bərabər Türkiyədən gətirilən mühəndislərlə bərabər tikmişik. Onların mən orda e, layihə rəhbəri idim. E, nə demək istəyirəm bu sahədə? Azərbaycanda olmadığı üçün indiyə qədər necə işlədiləcəyi bilmir və bu çirki absuallar olduğu kimi Xəzər dənizinə axıdılırdı və bildiyim qədərlə yenidən axıdılmağa başlayıb dostdan tanışdan öyrəndiyim qədər elə. E, niyə? Çünki o sahə bir aradan inkişaf elədi 2012-dən 2014-ə qədər, sonra yenidən eee yenidən necə deyim, eee mühəndislər ölkədən çıxınca eee yenidən o sahə ə öz aktuallığını itirdi. Amma bu sahədə çox adam yetişdirmə, yetişməlidir. Bu sahədə çox adam yetişməlidir. Bu sahə ilə əlaqəli sualı olan hər kəsə cavablandırmağa hazıram. Ə e, Health and Safety Engineering bütün mühəndisliklərin tərkibində var. Bununla əlaqəli söz demək istəyirəm. Rauf müəllim, xoş gəldiniz. Salam deyirəm. Üzr istəyirəm, mən bir az gez qoşdum, çöldə idim. Çox maraqlı həqiqətən də həm tələbələr üçün, həm belə deyək də, mühəndisliyin sahəsində ə belə deyək, ə, inkişaf etmək istəyən hal-hazırda çalışanlar üçün Rəsul müəllimi həqiqətən də şiddətlə tövsiyə edirik. Biz də tanıdığımız qədərli həqiqətən. Sadəcə bir sualım var. Bəzən ətraf mühit, bir də ekologiya deyirlər. Bunlar eyni şeylərdirmi, fərqli şeylərdirmi? Ə normalda bunların ikisinin hərfi mənası ilə baxsanız, ikisi də eyni mənaya gələr. Amma ə, bizim anladığımız şəkildə ikisi də fərqli E, mühendisliklerdir. Çünkü ekoloji mühendislik değildir. Ekoloji mühendisliğin agro kısmıdır. Evet, Etraf mühit mühendisliğidir. Yani environmental engineeringdir. Yani bu şekilde anlaşılması daha doğrudur. Evet, teşekkür, teşekkür ederim. Davam edebilirlik mi dostlar? Yor, Yoruldunuzmu? Bəli, evet, yoruldum. Buyurun, buyurun. Eee, Health and Safety Engineering dediyimiz növbəti disiplin bu bütün mühəndisliklərin içində var. Eee, yəni bu mühəndisliyi də e, bir izahı ancaq bildiyim qədərindən bizim bu petrol mühəndisliyində işləyən daha təcrübəli dostlarımız var. Ee, bu dünyada demək olar ki, hər e, ölkənin öz lokalı istifadə edir bunu. Yəni siz mən gedim e, Amerikada bunu istəyim, digərsinizsə bu biraz e, doğru bir hədəf olmamış olar. Industrial engineering, industrial engineering tədrislər şəklini dəyişir. Industrial engineering e, şəkil dəyişir və get-gedə bu industrial engineering elektrik, elektronika, environmental və e, software engineering arasında bölüşülür. Industrial engineering get-gedə şəkilini dəyişir. Bütün məsələni buna açıqlamasaqlar belə. Dünən də bir dostumuzla biz danışırdıq. Dünən e, Almaniyadakı dostlarımıza bir təlim verəndə orada bir gözəl bir nöqtə dedi ki, əslində dedi maşın istehsalı dedi 3də 2-yə qədər azalıb, amma bu hələ açıqlanmır, yəni. Hələ açıqlanmır. Adam Volkswagen-də işləyir və Volkswagen-də completion e, e, maşınlarının sayı sayı hesabı 3də 2-yə qədərdir. Bu əslində 1 ildən daha 1 il yarımından daha çoxdur, bir azalıb, amma bu açıqlanmır hələ. Ee industrial engineering özü bölünür. Industrial engineering de dostlar kimya mühendisliği kimidir, chemical engineering kimidir. Necedir? Ee, industrial engineering'den sonra da siz ne edeceğinizi karar vermelisiniz. Chemical engineering'den soft engineering dediğimiz hisselere, yani agricultural engineering, environmental engineering, işte e, biomedical filan bu sahlere gidebilirsiniz. Ama industrial engineering'den gideceğiniz yerler, Elektrik, elektronik, işte industrial engineeringlerin genellikle yüzde doksan benim yönlendirdiğim sahe coding sahesidir. Gidin coding'e. Mütlak manada gidin coding'e. Bunu hiç e, kiç, e, gözünüzde küçük görmeyin. En çok e, bu saat e, pul kazanan sahe oradır. Böyle değil. Marine and ocean engineering, bu petrol engineering'den ayrılır dostlar. E, bilirsiniz marine and ocean'da petrol engineering'lerin çalışması için lazım olan estakadaların ə və constructionların qurulmasında əsasən marine and ocean engineeringlər, eee, istifadə olunur. Bəyəklə dostluğumuzun dediyi kimi, bizdə petrol inkişaf elədi. Bəli, bizdə petrol var. Bizdəki petrol mühəndislərinin yeni-yeni petrol mühəndisi olaraq istifadə etməyə başlayıblar. Amma bizdə heç vaxt belə sahələr olmayıb. Marine and ocean engineering olmayıb bizdə. Bizdə, eee, gətirilmələr olub. Baxın, mən sizə belə bir sahəni deyib ə e, gedib Şorlar suyunı quranda belə rəhmətli Hacı Zeynalabdin Tağıyev Almaniyada mühəndislər gətirib. Düzdür mə? Almaniyada mühəndislər gətirib. 1903-də 2-ci ildəki qazıntılarda e, İngiltərədən mühəndislər gətirilib. Çox doğru oxmaq lazımdır tarixi. Çox doğru oxmaq lazımdır bizdə tarixi. Bizim mühəndislərin heç birisinə belə bir cümlə də var ki, bizim mühəndislərə imkan verilmir. Xeyr, bizim mühəndislərin bilgisi yoxdur. Sizin bilginiz olmalıdır. Və mən ciddi mənada görürəm zaten bizim e, sizin nəslin, yəni son 3-5 ilin məzunlarının ciddi mənada e, bilgiləri vardır. Ciddi bilikli insanlardır və mən bilirəm ki, bu bilgilər e, gələcək adına da sizə e, çox böyük hədəflər verəcək. E, burdan şey da Bəli, bəli, buyurun. Bu sizə dəcə bilgilər var. Həqiqətən bu ya, problemi dilə gətirmək istədim. Ya siz təcrübənizdə bizdən qat-qat Ya siz bilərsiniz. Bu iş təcrübəsi problemi var. Yeni məzun olan şəxslərə həqiqətən çox böyük bir problemdir. Ya LinkedIn-dən də belə soruşdum. Mən hələ özüm çox böyük kurs deyəm deyə qarşıma çıxmır bu təcrübə problem. Ya böyük böyük kurslarda görəm, hər hansı CV atmaq istəndə ən böyük istidə iş təcrübəsidir. Bəs bu məzun olan şəxslər iş təcrübəsi qazanmaq üçün yaxşı başa düşdük, təcrübə proqramı var. Təcrübə proqramları limitlidir. Elləri var, ödənişli elləri var təcrübəçiyə maaş verir. Yəni buna axır insan nəyinə səyə? O qədər savadlı uşaqlar tanıyır ki, iş təcrübəsi qazanmaq üçün ixtisası olmayan bir sahədə işləyirsə, ki, ən azından iş təcrübəsi olsun. Məsələn, elə sahə var ki, o sahəni öyrənmək üçün əvvəlki savada ehtiyac yoxdur. Yəni işin özünü öyrənə bilirsən, başqa bilikni öyrənə bilirsən. Yəni o problemi necə aradan qaldırmaq olar? Doğrudur. Birincisi bunu deyim ki, e, mən ciddən, yəni sizə e, faydalı olsun deyə danışıram. Yoxsa E, dediyim kimi hər ayda 2-3 dəfə danışdığım üçün ə e, ciddi faydası olması üçün sizə birinci elə bir mövzudan indi bəhs eləyəcəm ki, bu sualı verməsəydikmi deyəcəksiniz. Birincisi şikayət deyə bir şey vardı. Şikayət insanın beyninin yorumudur. Demə? Okay. Sizə bir məsələ gəldiyində o sizə hədəfmi verir, sizi hərəkətə mi gətirər? Yoxsa neyniyumlərə mi gətirər? Bu çox mühümdür. Bunu kənara qoyaq bunu heç çünki bu bir-bir mövzudur. İkincisi Sizin dövr daha yaxşıdır. Belə deyim. Niyə? Bizim dövrdə iç internet də yox idi. Çox az idi, düzdürmü? Bizim dövrdə çıxdı hətta internet. Adamlar Yahoo-dakı e-maili 4-cü kursda filan açmağa başlamışdılar. Və 3-cü kursdan, 4-cü kursdan Yahoo-da e-mail açırdılar. Və internet xarici ilə əlaqələr, bu mövzular sıfır. Bir şey yox idi, yəni. Bir kağız göndərirdik, mənim yadımda da pedaqoji universitetin yanında Asiya şey vardı. Bir də o zaman çox bahay idi, dediyiniz kimi. Elə bir bahay idi ki, mə bizim aylığımız isə işte 20-30 digək ki, manatdısə, oradan bir sənəd göndərmək 120 manat idi. Elə bir şey. Bir universitetə. Eee, gerçi mənim məsələn drain olmuşdu. Yəni mənim Pennsylvania Universitetə qəbul olmuşdum mən onda 11-ci sinifdə. Gələ bilmədiyim üçün bütün oxumağım daşını atmışdım yəni məsələn. Amma onunla belə, eee Həli hər 2 il evə gəlib Pennsylvania University-nin qəbul kağızlarına bax belə baxırdım. Yəni. Eee, çünki 4000 dollar pul özüm verəcəktim aylıq, onu belə verəcək ver, imkan yox idi, yəni doğrusu. Bu nə ne, nəyi demək istəyirəm? Sizin dövrünüzdə daha şanssızsınız. Birincisi şikayət olmaz. İkincisi sizin dövrünüzdə daha şanssızsınız. Üçüncüsü. Bəli, bu təcrübə pul problemi, inanın ki, burda da var. Mən Bu saat e, direct the manager olaraq e, müraciət eləmişəm və bütün sertifikatları var. Mən 9 ay yatmamışam deyəcəyiniz bütün sertifikatlarım da var. İnanın ki, burada da qohumçuluk var. İnanın ki, burada da millətçilik var. İnanın ki, burada da pff, mənə e, zəng gəlib HR sənin bu sahədə e, təcrübən varmı deyir soruşur. Məndə o Türklərdən əzbərlədim bir cümlə var. Yə, dedim, yəni bu baş naziri siz baş nazir təyin edəndə onun baş nazirlik təcrübəsim olur yəni. Qadından ədəbi mə anlamadı, ho ho ilə riskə getdi yəni. İnanın ki, eyni problemlərin üstünə 10 yazın explanation-la 10 qafı demirəm. 10 də özünə vurulmasa burda var. Və bu əsəb verir insana. Hələ hindlilər, hindlilər elə bir düzənək qururlar ki, e, Demirlər ki, amerikalıların özlərin də işdən çıxardıb ora Hinti götürürlər. İclasa girəsən həm Hint dilində danışır. Yəni şikayət olunacaqsa, o qədər mövzusu var ki, oturub ağlasaq biz şikayət kimi deyə bilməz. Yo yo, mən insandan hədəfə gələcəm. İnsandan hədəfə gələcəm. Azərbaycan da, eee, bunları tapmaq qısıtlıdır. Təbii ki, qısıtlıdır. 200 min nəfər məzun olur. Cəmi haraşdir. Bakı işdir, düzdürmü? Bakıda, Sumqayıtda nə qədər əhali var ki, toplamda 5 milyon əhali var, 5.7 milyon əhali var. Bunun nə qədəri mühəndislik sahəsindədir ki, yəni üst üstə toplasanız mənim bildiyim ən son rəqəm, e, yəni bütün mühəndisləri yığsanız, e, fəhləsinə qədər yığsanız, mənim bildiyim rəqəm e, şey elədir görə 540 min idi. Bəs bunlardan neçəsi mühəndisdir? Fəhlələri filan çıxaq. 180.000 filan belə bir rəqəm var idi. Sən bunun üstünə içə düşmə şansın nə qədərdir? Heç yoxdur. Yəni 10 mində 1 olmur, deyilmi? Yəni 10 milyonda 1 olur. Düzdürmü? Yəni bura düşməyin çox çətindir. Hə, nə edəcəksiniz bu mövzuda? Bu mövzuda sizin məktublarınız, bu mövzuda sizin yazılarınız, bu mövzuda sizin şəxsi networkləriniz, şəxsi networkləriniz. Yəni Siz orada işləyən insanlarla şəxsi dostluq qurmaqlarınız çox önəmlidir. Bu mövzuda sizin, e, məsələn, mənim bir dostum var, Türkiyədə dünən deyil ondan öncəki gün danışdıq. Eee, Almaniyada dəvət alıb. Dedi ki, məktubun içinə nə yazmısan sən? Eee, dedi mən yazmışdım ki, bilirsiniz, Türkiyədə təhsil e, mən yazmışdım ki, Almaniyadakı təhsil çox üstün olduğu üçün mən oraya gəlmək istəyirəm. Və adamlar adama viza verirlər yani. Eee, Ruf akademiyə bir ə, akademi var. Eşitmisinizsə yəqin ki, düzdürmü? Rufaq akademiyə Bakıdadır. Rufət Hüseynov. Bunlar bəli, eşit, bəli. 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 Çox gözəl. Bunlar ə, dünyanın bütün universitetlərindən uşaqları göndərirlər. Baxın, gedin oturun Rufət ilə danışın. Rufət ilə danışın. Mən onu o qədər bəyənirəm və eyni işi çünki biz başlatmışdıq və hal-hazırda da biz burada də eləyirik. Mən deyirəm uşaqlara IELTS-dən nəticəniz necədir? Burda bir haşiyəyə çıxım. E, dostum, fikrimi yayındırmıram. Sənin sualında da fikrim. Birincisi, şikayəti kənara qoyacaqsan. İkincisi, mühitlər inanın indi daha yaxşıdır. Çox pis idivizdə. İndi daha yaxşıdır. Üçüncüsü, nə ilə mələsiniz? Baxın, hər məsələn, siz o qədər tarixçi tanıyırsınız ki, Türkiyədə İlber Ortaylını tanıyanınız vardır, deyilmi? Adam akademisyandır. Adam intellektualdır. Adam danışanda səviyyə danışır, düzdürmü? Adamın bir səviyyəsi var. Niyə bilirsiz? Adam bütün kitabları orijinalından oxuyan tarixçidir, hə, adi tarixçi. Bizdə hansı tarixçini tanıyırıq? Mən son zamanlar Rəşad Mustafa'nı tanıyıram. O adamı da bilirəm, ərəbcəsini orijinalından oxuyur, gürcücə